Notebook üçün original batareya harda tapın? Orijinal batareya məsələsi Azərbaycanda çox qəliz məsələdir. Orijinal batareya yalnız və yalnız üstdən çıxma olur. Məsələn, notebookdur, sınıb, üstdən çıxmanı satırlar. Avtovoylar orijinal satmır. Yəni üstünə yazı yaza bilirlər, amma o orijinal deyil. Rəsmi servislərdə orijinaldır, amma qiyməti çox yüksəkdir. Orijinalla bu avtovoylar satdığı arasında fərq budur ki, orijinalda müəyyən standartlar daha yüksəkdir. Qaldı sellər. Bu selləri onsuz da LG, Panasonic, Sony, Samsung istehsal eləyir. Sadəcə elə batareyalar var ki, bazarda çox aşağı qiymətədir. Niyə? Çünki onun içərisində bu batareyalar ikinci dəfə yığılıb. Məsələn, xarab olmuş batareykalar açılır. Hansısa batareyanın ömrü yüksəkdirsə, onu təzədən təzə korobkanın içərisinə qoyurlar. Bir dənə də kontrol board qoyurlar, satırlar. Ucuzlu batareyka almayın, partlaya bilər. Bizim şəxsən servisə belə bir notebook gəlmişdi. Zaryadkaya qoyduq, partladı, notebook da xarab oldu, getdi. Siz çalışın öz notebookunuzun batareykasının uzun ömürlü qalması üçün onu daim tokda saxlayasınız.